Xankəndi belə həll olunur. Xankəndi tamamilə dörd bir tərəfdən ablokiya alınıb. Xəbərə keçməzdən əvvəl kanala abunə olub bildiriş butonunu aktiv edərək mühüm xəbərlərdən xəbərdar ola bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Bugün Xankəndində maraqlı bir vəziyyət yaranıb. 10 noyabr razılaşmasının bəndələrinə görə Azərbaycan vətəndaşı olan ermənilərin təhlükəsiz şəraitdə yaşaması üçün müvəqqəti şəkildə Azərbaycan tərəfinin razılığı ilə bölgəyə Rus sülh məramlıları yerləşdi. Xankəndi ermənilərin problemi meydana çıxıb, su hövzələri nəzarətimizə keçib. 2. Bölgədə Ermənistana aid radio və TV tezlikləri bloklanıb, yalnız Azərbaycan kanalları işləyir. 3. Bir neçə gün əvvəl Azərbaycan əskərinin Xankəndində marketə səfəri Rus sülh məramlılarının təhlükəsizliyi imicini körləyib, təhlükəsizliyi aspekti Azərbaycana keçib. 4. Xankəndi tamamilə dörd bir tərəfdən Azərbaycan əskəri tərəfindən ablokiya alınıb. Hissə həmişəki kimi yeni Musa Peyğəmbər axtarışına çıxıb, amma Musa və İsa xilaskarlıq rəmzi ilə yanaşı ədalətə xidmət edirdi.